Her gün bu yoldan keçən insanlar kimi, yəni burada istifadə olunanlar kimi. Burada təhlükəli vəziyyət necə olur? Yəni necə təhlükəli vəziyyət yaşanır burada? Daha çox işıq forum qırmızı işığı basılan zaman sürücülər heç bir zaman saxlamır. Sadəcə yəni insan görüşdə saxlayırlar. Ayağımızı üstünə qoyanda piyada keçir. O zamana qədər də heç saxlama fikirləri yoxdur. Aydındır. Çox sağ olun. Sizdən də xahiş edirəm ki, son dərəcə diqqətli olun. Əslində piyadalar üçün tam təhlükəsiz şərait yaradılıb. Lakin qeyd etdiyiniz kimi sürücü diqqətsizliyi də çox vaxtda ağır yol nəqliyyat hadisələrinə səbəb olur. 23 sentyabr 2022-ci il tarixdə gördüyünüz bu ərazidə, yəni Gömrük Akademiyasının qarşısında Zabrat Maştağa yolunda iki piyadanın ölümü ilə nəticələnmiş ağır yol nəqliyyat hadisəsi baş vermişdir. Baş vermiş hadisə elə piyada keçidinin yaxınlığında Gömrük Akademiyasının düz qarşısında dayanacaqların yerləşdiyi ərazidə baş verir. Hətta hadisənin olduğu yerdə Gömrük Akademiyasının tələbələri və müəllimləri demək kifayət qədər adama çətin də olsa güllərlə həmin ərazidə baş vermiş hadisənin xatirə hissəsini yaradıblar. Bildirmək istəyirəm ki, bu ərazi əslində olduqca məsuliyyətli davranış tələb edən bir yerdir. Bu ərazidə hər hansısa bir yol nəqliyyat hadisəsinin baş verməsində sürücü diqqətsizliyi də bir mənalı şəkildə qiymətləndirilməlidir. Çünki piyadalar dayanacaqdan piyada keçidinə yaxınlaşdıqda tənzimlənən svetofordan istifadə edirlər. Bax, həmin ərazidə bir neçə saniyədən sonra avtomobillər üçün qadağan edici işıq yanır, yəni qırmızı işıq, daha sonra piyada hərəkətinə davam edir. Amma yol 6 zolaqlıdır və kifayət qədər də geniş olduğu üçün sürətlə gələn avtomobil bəzən bu tələbi düzgün şəkildə icra etməyə də bilir. Hər bir sürücü, hər bir piyada unutmamalıdır ki, yol hərəkəti qaydaları həyati əhəmiyyətlidir. Son dərəcə diqqətli olmaq lazımdır. Piyadalardan da xahişimiz bundan ibarətdir ki, yol hərəkəti iştirakçısı insan faktorudur. Burada hər hansısa bir şəxsin görməməsi və hansısa bir hadisənin baş verib ağır fəsadlara səbəb olması reallığı dəyişdirməyə bilər. Son dərəcə diqqətli olmaq lazımdır. Sürücülərin diqqətsizliyi, bəzən də piyadaların səhlənkarlığı, baş vermiş hadisələrin ağırlıq dərəcəsini kifayət qədər faciəvi hala gətirir. Bu baxımından da ərazidə hərəkət edən, gündəlik bu yolu gedib gələn sürücülər yol infrastrukturunu düzgün şəkildə qiymətləndirməyi və son dərəcə diqqətli olmağı xahiş edir.